bağlı verdiyimiz xəbərlərə görə erməni vandalları kanalımıza dayanmadan şikayət atırlar. Kanal dəstək üçün videonu maksimum bəyənin və kanala abunə olun. Noyabrın 14-dündən bu yana Xankəndinə 2600 nəfər erməni yerləşdirilib. Yeni Sabah xəbər verir ki, bu barədə Rusiya Müdafiə Nazirliyi məlumat yayıb. Noyabrın 18-də Ermənistandan Dağlıq Qarabağa 936 qaçqın qayıdıb. 14 noyabrdan bu yana Stepanakertdə 2600 nəfərdən çox sakin qayıdıb. Məlumatda qeyd edilir ki, avtobusların təmas xəttindən təhlükəsiz keçməsini Rusiya hərbçiləri təmin edib. Məlum olduğu kimi noyabrın 20-sinə kimi Ağdamın daha 7 kəndi Azərbaycana qaytarılacaq. Yeni Sabah bildirir ki, bunlar keçmiş Ağdərə rayonunun yeni Marağa, Mollalar, Seysulan, Papravənd, Boyəhmədli, Əliağalı, Cilebürt kəndləridir. Ağdərə rayonu ləğv edildikdən sonra bu kəndlər Ağdam rayonuna birləşdirilib. Lakin ermənilər boşaltmaq məcburiyyətində qaldıqları bu kəndləri də yandırmağa başlayıblar. Boyəhmədli kənd sakini erməni əsilli mağaza sahibi Armen deyir ki, 2 gün ərzində əşyalarını daşıya bilməyəcək. Ona görə də mağazanın türklərə qalmaması üçün yandırır. Biraz uzun alındı, amma çalışdım ki, sadə dillə və ətraflı izah edim ki, tam aydın olsun. Sabah inşallah Ağdam qaytarılır. Ağdam sağ olsun, elə vacib yerdədir ki, mən sayım, siz də oxuyun. Ağdam Xankəndindən Xocavəndə gələn iki yolun üstündədir. Yəni, həmin iki yol Ağdam ərazisindən keçir. Xocavəndə Xankəndidən cəmi bircə yol qalır. Qırmızı bazardan keçən yol, o da Sığnaq, Çanaqçı kəndləri tərəfdən bizim nəzarətimiz altındadır. Ağlı olan erməni belə halda Xocavənddə yaşamaz. Düşünürəm ki, yaşayan ya olmayacaq, ya da çox az sayda olacaq. Ancaq yaşlılar və dövlət işçiləri. Ağdam Xocavənd Ağdərə yolunun da üstündədir. Xocavənddən Ağdərəyə və əks istiqamətə gedən sülməramlar da bizim nəzarətimizdən keçib gedəcəklər. Bundan başqa, Ağdamın ən cənub nöqtəsindən avtomobil yolu ilə Xocavənd şəhərinə cəmi 5 kilometrdir. Belə olanda, Xocavənd şəhəri şimaldan Ağdam, şərqdən Ağcabədi, cənubdan Füzuli rayonu ilə əhatəyə alınmış olur. Üç tərəfdən mühasirəyə alınmış şəhərdə kim yaşayar? Bu işin Xocavənd hissəsi. Keçək Ağdərəyə. Ağdərəyə 3 yol gəlirdi. Biri Xocavənddən gələn, biri Kəlbəcərdən, o biri də Xankəndidən gəlib Vəngili Heyvalı kəndlərindən keçən yol. Birincinin Ağdamın qayıtması ilə bağlanmış olduğunu yazdıq. İkinci də Kəlbəcərdən sonra bağlı olacaq. Qaldığı 3 yol. Əvvəla bu yol əlverişli yol deyil, çünki asfalt örtüyü yoxdur, dağ yollarıdır. İkincisi də onun da bir hissəsi Ağdamın ən qərb nöqtəsindən əl çatımı qədər yaxındır, cəmi 1 kilometr. Həm də maraqlısı budur ki, bu qərb nöqtə o bölgənin ən hündür təpələrdir. Yəni, oradan bütün ətrafa mənzərə açılır. Bundan başqa, Ağdamın ən şimal nöqtəsindən Ağdərəyə avtomobil yolu ilə cəmi 3 kilometrdir. Ağlı başında olan erməni bu şəraitdə Ağdərədə qalmaz ki, Xocavənddə olduğu kimi burada da ancaq yaşlılar və dövlət qulluqçularının yaşayacağını düşünürəm. Ermənistan Silahlı Qüvvələrinin sabiq baş qərargah rəisi Movses Akopyanın Dağlıq Qarabağda döyüş əməliyyatlarından uzaqlaşdırılmasının səbəbi məlum olub. Yeni Sabah erməni kivlərinə istinadən xəbər verir ki, General Baş Nazir Nikol Paşinyanın həyat yoldaşı Anna Akopyanla mübahisə etdiyinə görə kənarlaşdırılıb. Qeyd olunur ki, Anna Akopyan Qarabağ separatçılarının qərargahında olarkən General Akopyan ona irad tutub, bundan sonra general işindən uzaqlaşdırılıb və dərhal yerə Ona çağrılıb.
Bəzi sosial şəbəkə və media vasitələrində güya Laçın Şuşa yolunda Rusiya bayrağı altında zenit raket kompleksləri yaxud qrad qurğuları daşınması haqda xəbər və video görüntülər yayılıb. Yeni Sabah xəbər verir ki, istifadə olan polkovnik Şair Ramaldanov Rusiya mediasına açıqlamasında bu cür informasiyaları fake adlandırıb. O bildirib ki, Qarabağdakı Rusiya hərbçiləri yaylım ateşli raket sistemlərinə ehtiyac duymurlar, çünki onlar geniş miqyaslı hərbi əməliyyatlar aparmaq vəzifəsi ilə qarşılaşmırlar. Güya Rusiya silahlı qüvvələrinə məxsus qrad raket sistemlərinin Qarabağ yollarında hərəkətinin görüntüləndiyi videonun Sputnik Ermənistan Telegram kanalı tərəfindən yayımlandığı bildirilir. Bu barədə Reuters də məlumat verib. Jurnalistlər Laçın dəhlizindəki iki yaylım ateşli raket sistemi görüblər. Nəşir yazır, hər iki qradda Rusiya ekipajları çalışırdı və hərbçilər Reuters isə Rusiyadan olduqlarını təsdiqlədilər. Eyni zamanda bir qurğu da 94 regional kodu olan bir Rus hərbi nömrəsi olduğu, digərinin isə nömrəsinin olmadığı, ancaq Rus nömrəli KAMAZ ilə müşahidə olunduğu qeyd edilir. Qradlar köhnəlmiş sistemlərdir, lakin Rusiya bölgəyə üç tərəfli bəyanatda nəzərdə tutulmayan digər silahları da ötürür deyə hərbi ekspert Azad İsazadə qeyd edib. Ekspertin sözlərinə görə üç tərəfli bəyanatda yaylım ateşli raket sistemlərinin münaqişə bölgəsində yerləşdirilməsi nəzərdə tutulmayıb. Çox güman ki, mediada yayılan fotolarda Qarabağdan Ermənistana sülhməramların nəzarəti altında daşınan qrad qurğuları əksini tapıb. Onların Ermənistanla sərhəddində göründüyü diqqət çəkib. Bəlkə də yolda sıradan çıxmış texnikalardan olub deyə İsazadə vurğulayıb. Türkiyə ordusunun iki əskəri şəhid olub, biri isə yaralanıb. Yeni Sabah xəbər verir ki, bu barədə Türkiyənin Milli Müdafiə Nazirliyi məlumat yayıb. Məlumata görə, İraqın şimalında həyata keçirilən Pəncə Qaplan əməliyyatı bölgəsində baş vermiş avtomobil qəzasında əskərlərdən biri hadisə yerində dünyasını dəyişib. Yaralanmış digər iki əskər isə xəstəxanaya aparılıb. Ancaq həkimlərin səylərinə baxmayaraq, yaralı əskərlərdən biri də xəstəxanada keçinib. Respublikaçı Alternativ Real Partiyasının sədri İlqar Məmmədov hesab edir ki, hazırki həssas məqamda Rusiya prezidentinin müsahibəsində ifadə olunan münasibətlərin dərinliyinə getməyin faydası olmaya bilər. Rusiya prezidentinin dedikləri ərazidə 1 dekabr daxil olmaqla nələrin baş verəcəyi kontekstində qiymətləndirilə bilər. Yəni, sadəcə sözlərə qiymət vermək düzgün olmaz. Ona görə bu ərazidə, yəni Ağdam, Laçın, Kəlbəcərdə 1 dekabra qədər baş verənlərin tamamlanmasını görəndən sonra biz onun sözlərinə qiymət verə bilərik. Mən bütövlükdə belə düşünürəm. Bunun da səbəbi odur ki, bu saat danışıqların münasibətlərin ən həssas məqamıdır. Hər bir söz bu danışıqlara mənfi təsir göstərə bilər və ya kontekstdən çıxarıla bilər. Qrafik var. Ağdam, Kəlbəcər, Laçın. Bunlar baş verəndən sonra biz Putinin dediklərinə ətraflı münasibət bildirə bilərik deyə o qeyd edib. Müsavat Partiyasının başqanı Arif Hacılı hesab edir ki, Vladimir Putin müsahibəsində bəzi həqiqətləri dilə gətirib və Azərbaycan ordusunun qələbəsindən danışıb. Ancaq Rusiyanın bu münaqişədə rolu ilə bağlı dedikləri bir qədər həqiqəti əks etdirmədi. Müharibə Rusiya sülhməramlarının müdaxiləsi ilə deyil, Ermənistanın müharibəni davam etdirə bilməməsi səbəbindən dayandırıldı. Ermənistan ordusu darmadağın edilmişdi. Başqa məsələ, Dağlı Qarabağdakı erməni əhalisi ilə bağlı onun narahatlığı ilə əlaqədardır. Əslində, hazırda Dağlı Qarabağdan kənarda 30 minədək, o cümlədən Bakıda 10 mindən çox erməni millətindən olan Azərbaycan vətəndaşları yaşayır. Onların hər hansı təhlükəsizlik problemi yoxdur. Azərbaycan bütün ərazisində, o cümlədən yuxarı Qarabağda yaşayan xalqların, həmçinin ermənilərin təhlükəsizliyini və vicdan azadlığını təmin etməyə qadir bir dövlətdir. Bunun üçün Azərbaycanın hər hansı bir dövlətində dəstəyinə, xüsusilə hərbi dəstəyinə ehtiyacı yoxdur. Müsavat başqanı hesab edir ki, Rusiya prezidenti Dağlı Qarabağın statusu məsələsindən dövlətinin Qafqazda mövcudluğunu möhkəmləndirmək üçün istifadə edir. Əslində, Dağlı Qarabağda və ölkənin bütün ərazisində yaşayan insanların statusu bəllidir. Azərbaycan vətəndaşlarıdır deyə müsavat başqanı qeyd edib.
Erməni generalı Ermənistan Respublika Partiyasından keçmiş milletvekili Manvel Grigoryan ölüb. Oxu24.com xəbər verir ki, bu barədə partiyanın üzvü Karen Avagyan sosial səhifəsində məlumat verib. Grigoryan 7 oktyabrdan bəri Dağlıq Qarabağda idi. Lakin 20 oktyabrda vəziyyəti kəskin pisləşib və həkimlərin istəyi ilə təcili olaraq Ermənistana aparmışdı. Onun ürəyinin dayandığı bildirilir. Xatırladaq ki, general Manvel Grigoryan Cəbrayıl və Füzulini işğal etmişdi. Ermənistan ordusunun 5-ci briqadasına rəhbərlik edirdi. Füzuli bölgəsində torpağa talan edən və azərbaycanlı əsirlərə qarşı xüsusi amansızlıqla tanınırdı. Qeyd edək ki, Manvel Grigoryan Azərbaycan torpaqlarının qanlı işğalının fəal iştirakçılarındandır. O, Qarabağ müharibəsində əsir götürdükləri yüzlərlə azərbaycanlılardan birini 4 il evində qul saxladığını etiraf edib. Grigoryanın dəstəsi Dağlıq Qarabağda azərbaycanlı mülki şəxslərə qarşı xüsusi qəddarlığı ilə seçilib. O, Ermənistan Silahlı Qüvvələrinin hərbçisi kimi işğal altında olan Dağlıq Qarabağ bölgəsində müxtəlif hərbi hissələrdə komandirlik edib. Ermənistan ordusunda korpus komandiri işləyib. 1996-cı ildə general-mayor, 2000-ci ildə general-leytinant ali hərbi rütbəsi alıb. 2000-2008-ci illərdə müdafiə nazirinin mavini postunu tutub. 2012 və 2017-ci illərdə Ermənistan Respublika Partiyasının proporsional siyahısından parlamentin deputatı seçilib. Hazırda Azərbaycanda baş verənlər fenomenaldır. İlham Əliyev bütün post-sovet məkanında 30 il ərzində Qafqazın ən uğurlu və təsirli siyasətçisinə çevrilib. Oxu24.com xəbər verir ki, bunu erməni əsilli Rusiyalı məşhur rejissor, Rusiyanın xalq artisti, MOS filmin baş direktoru Karen Şahnəzarov Rusiya bir kanalına yayımlanan Vladimir Soloyevla axşam verilişində deyib. O bildirib ki, Azərbaycanın Cənubi Qafqazda mövqələrinin güclənməsi Prezident İlham Əliyevin bütün regionun siyasi lideri olmağı iddia etməsinə imkan verir. Karen Şahnəzarovun fərz etdiyi kimi bu məqsədə çatmaq üçün onun həm pulu, həm resursları, həm də indi hərbi imkanları var. O, yaxşı bir məktəbə sahib olan görkəmli, ağıllı siyasətçidir və bu qeyd şərtsizdir. Bu halda ona qarşı kimin nə sözü ola bilər ki, Cənubi Qafqazın regional birliyə ehtiyacı var. Bugün bu regional birliyin lideri kim ola bilər? Əlbəttə ki, cənab İlham Əliyev, müharibədə qələbə çalan neftə, pula və hər şeyə sahib olan Azərbaycanı ilə deyə rejissor vurğulayıb. Sentyabrın 27-sindən Azərbaycan ordusu Ermənistanın bütün cəbhə boyu təxribatlarının qarşısının alınması məqsədi ilə əks hücum əməliyyatına başlayıb. Hərbi vəziyyətlə əlaqədar sentyabrın 27-sində saat 00-dan etibarən Bakı, Gəncə, Göygöl, Yevlax və bir sıra rayonlarda komendant saatı elan olunmuşdu. Qeyd edək ki, noyabrın 10-da Rusiya-Azərbaycan prezidentləri və Ermənistan başnaziri arasında döyüşlərin dayandırılması ilə bağlı üçtərəfli bəyanat imzalanıb. Hərbi əməliyyatlar dayandırılıbsa, Azərbaycanda tətbiq edilən komendant saatı nə zaman ləğv ediləcək? Bununla bağlı, son xəbər aza danışan Xəzər Müdafiə Tədqiqatları Mərkəzinin rəhbəri, hərbi şərtçi Ramil Məmmədli bildirib ki, döyüşlər dayansa da hərbi vəziyyətin davam etməsi Ermənistan tərəfinin atacağı addımlar bəlli deyil. Ermənilərin Ağdam, Kəlbəcər və Laçın rayonlarından çıxması ilə bağlı hələlik bir yenilik yoxdur. Bu proses müəyyən müddətdən sonra bəlli olacaq. Yaxın 10-15 gündə prosesin gedişatı bilinəcək. Bu prezidentin səlahiyyətində olan məsələdir. Əgər Bakı və iri şəhərlərdə komendant saatı ləğv edilsə də, Qarabağda əməliyyatların getdiyi bölgələrdə hərbi vəziyyətin aradan götürülməsi gözlənilmir. Orduya çağırılmış hərbi qulluqçularla bağlı vəziyyət hələ bəlli deyil. Çünki hələ döyüşlər dayandırılsa da hərbi vəziyyət davam edir. Tam proses bitdikdən sonra bununla bağlı addım atılacaq. Bütün məsələlər ölkə başçısının səlahiyyətindədir.